Bizde Azerbaycan'da haddan adı böyle işsizlik var. Bu işsizlik ordusu her bir sınıf sakal bir maaşını tabi günde 5-3 maaş ailesinden pul kazanmak için taksi faaliyetiyle meşgul olur. Ayrıca da bizim müəllimlerimizin, həkimlerimizin hatta arasında el adamlar var ki, onlar işten sonra məcbur olur, namuslu yoldan yaşayanlar değil. Taksi faaliyetiyle meşgul olur, ailesini dolandırsınlar. İndi hükümet bir karar kabul edeyim. Bu karara göre minlerle insan bu cürə bir imkandan məhrum olacaq. Təbii ki, hökumətin ilk baxdan attığı bu addım belə deyək də yaxşıdır. Yüksək rahatlığa malik taksilər olsun, bərbəzər, təzə taksilər olsun. Amma baxın, 5 manatdan başlayacaq taksidə qiymətlər. Axı Azərbaycan taksidən kim istifadə edəcək? Burada iki sosial təbəqənin hüquqları ciddisində pozulur. Bir, istehlakçıların və yaxud da taksi istifadəçilərin, hansı ki qiymətlər maşından keyfiyyəti yuxarı olduğu önce qiymətlər qalxacaq. İkinci də o taksi fəaliyyətindən məşğul olan vətəndaşlar. Məsələn, indi yeni gətirilmiş maşınlar 25 min manat da tutaq ki. Dövlət təcili olaraq taksi fəaliyyətindən məşğul olan adamlar üçün uzun müddət ucuz kreditlər ayırmadı. Cəmaat öz köhnə maşını satsın, o taksini ala bilsin. Yoxca hökumət belə bir şərt qoysa ki, bu taksiləri gəlin alın bu qiymətə. Heç o taksini ala bilməyəcək. O taksi sürücüləri isə günləli o ailələrinə pul qazanmaq imkanlarına məhrum olacaq. Bu da ölkədə çox böyük sosial narazılığa, ədalətsizliyə gətirib çıxacaq. Bu cürə monopolik addımlar atmaq, bu cürə əhalinin, məsələn, bu əhalinin axı sosial iqtisadi vəziyyəti həddən artıq ağırdır. Bu taksidən istifadə edən taksi qiymətlərini birdən-birə 10 dəfə qaldırmaq nə deməkdir? Sən bu vətəndaşa nə verirsən axı? Mütəmadi olaraq bu cürə qərarlarını vətəndaşdan alırsan. Və yaxud da məsələn, mən heç cürə başa düşmürəm ki, məsələn, bu qədər ağır sosial iqtisadi vəziyyət olan bir ölkədə, işsiz olan ölkədə bu cürə zahiri bərbəzəyi əsas götürüb, bu cürə tutaq ki, addımlar atır. Bakıda taksilər yaxşı olsun, kondisioneri olsun, içində telefon olsun, kamera olsun. Qardaşım, bu taksiyə minən adam əgər dabanı cırıq, tumanı yırtıq adam olacaqsa, o çəndidin konfortun bu adamın nə aidiyyatı var? Düzdür, indi Bakıda bir böyük beynəlxalq tədbir keçiriləcək. O COVID-29-dur, COVID-29-dan. COVID-29. Onunla bağlı ola bilər də, məsələn, yüksək keyfiyyətli taksilər istifadə olur. Amma söhbət gündəlik bu taksidən istifadə edilən vətəndaşlardan. Sərdar bəy, yadınıza gəlir London taksiləri də gətirmişdilər şey Avropa oyunları ərəfəsində. Bəli, bəli. Hər dəfə hansısa işbazlar, hər dəfə belə bir beynəlxalq kampaniyalarda fürsətdən istifadə edirlər. Bu özü bilirsən də, o taksilər kim gətirir o maşınları? Heç bir sadə vətəndaş onu gətirə bilməz. Hansısa nazirin, hansısa bir parlamentdə oturan kimisə bilirsiniz bu himayəsində olan şeylərin. Yəni fürsətdən istifadə edib hər addımda həm istehlakçıların, həm də istehlakçıların hüquqlarını pozurlar. Bu taksistlər necə olacaq? Bax, 60 min, 70 min taksist var. Bu adamları siz işlə təmin edəcəksinizmi? Və yaxud da yeni maşın almağa bunlara dövlət hər hansı bir siyasət həyata yürüdür. Məsələn, mən buradan təklif edirəm ki, təcili taksi fəaliyyətindən məşğul olan adamların həmin taksiləri almasın, dövlət uzun müddət, ucuz kreditə versin. Məsələn, 1%, 2%, 50%-liyə. Bu da gəlsin o maşını alsın. Yox, sən deyirsən ki, ged EU satıcə bu maşını al, bu adam bunu ala bilməzsin. Onda necə olacaq? Bak, bu adamlar necə olacaq? Və biz vətəndaşları məcbur eləməməliyik ki, onlar açıq şəkildə qanunları pozsunlar. Bu məcburdur yaşamaq üçün qeyri-qanuni taksi fəaliyyətində məşğul olsun. Sən niyə qanunları elə vermirsən ki, vətəndaşların tələbatları həmin qanunlar üstə düşsün? Hamı elə qanunla, istəsə də istəməsə də qanunla yaşamağa məcbur olsun.